Azərbaycanın Yunan-Roma güləşçisi Rafiq Hüseynov Tokyo Olimpiyadasında bürünç medal kazanıb. 77 kilogram çəki dərəcəsində mübarizə aparan pəhləvanımız bürünç medal uğrunda qarşılamada Ermənistan idmançısı Karapet Çalyanın 4-1 hesabı ilə məğlubiyyətə uğradıb. Bununla da Rafiq Hüseynov Olimpiyadada ölkəmizin aktivinə 3-cü bürünç medalı yazdırıb. Xatırladaq ki, ilk görüşdə Dünya Çempionatının Gümüş və Avropa Birinciliyinin bürünç mükafatçısı İsveçli Alex Kesidisə qalib gələn Rafiq Hüseynov 4-1 finalda Qırğızistanlı güləşçi Akşul Mahmudov ulduzu. Rəqib finalı yüksəldiyi üçün təmsilçimiz təsəlliverici görüşdə iştirak hüququ qazanıb. Güləşçimiz təsəlliverici görüşdə Tunis idmançısı Lamjed Mafini məğlub edib. Xatırladaq ki, ölkəmizin aktivinə digər 2 bürünc medalı qadın cüdoçu Irina Kidzerska və boksçu Alfonso Dominguez yazdırıblar.